Artıq çəki yığmaq asandır, lakin indi onlarla mübarizəyə başlamasanız, yay tətilinə qədər qurtulmaq çətin olacaq. Bunun üçün artıq çəki ilə mübarizənin sadə və təsirli yollarını bilmək kifayətdir. Bunu Rusiyalı genetik Alina Levina deyib. Hər şeydən əvvəl mütəxəssis arıqlama gündəliyi saxlamağı tövsiyə edir. Bu gündəlikdə real məqsədləri və onlara nail olmaq üçün son tarixləri eləcə də uğurları qeyd etmək lazımdır. Təbii ki, gündəlikdə yediklərinizi qeyd etməyi də unutmamalısınız. Əvvəlcə arıqlama prosesi plana uyğun getmirsə özünüzü tənqid etməyin. Bu yanaşma qısa zamanda sizi həvəsdən salar. Levina hesab edir ki, hətta kiçik nəticələr üçün də özünüzü tərifləməyə başlamalısınız. Mütəxəssisin daha bir tövsiyəsi qida qəbulunu ötürməməkdir. Çünki vaxtında yemək yeməmək sizi daha çox acdıracaq. Günün ən vacib yeməyi isə səhər olmalıdır. Səhər yeməyinin tərkibində kifayət qədər zülal mütləqdir. Genetik həmcinin qidara səzonunuza daha çox lif əlavə etməyi, kifayət qədər su içməyi şəkerli içkilərdən uzaq durmaq məsləhət görür. Bundan əlavə, mütəxəssis 8 saat yatmağın və idmanla məşğul olmağın da vacibliyini izah edir.